yaşıllıq, gözəllik və samovar çayı. Laçınlı əlinin qaynatdığı samovar, ətirli çay, həm də babaların dili ilə desək, xoruz qanı. Bugün uzaq və soyuq İsveçdəki balaca, bax balaca Azərbaycandan danışırıq. Adamlar elə həminkidir, istiqanlı, qohumcanlı, dostcanlı, qonaqpərvər. Orada nə işləri var, nə iş görürlər, dəyişiblərmi, aralarındakı mehribanlığı necə qoruyublar və yaxud İsveçli olub gediblərmi? Bütün bu sualların cavabını tapmaq istəyirik. Rəsmi adı İsveç krallığı olan İsveç Avropanın inkişaf etmiş ölkələrindəndir. İsveçdəki gəlmə əhalinin böyük əksəriyyəti Finlandiya, İraq, Polşa, İran, Bosniya-Hersegovina, Danimarka, Norveç, Çili, Tayland, Somali və Livanlandır. İsveçdə immigrantlar əhali artımında çox vacib rol oynayırlar. Ölkədəki illik əhali artımının 25% təbii artımın hesabınadırsa, 75% immigrantların ölkəyə axın etməsinin nəticəsidir. İsveçdən kənarda çoxlu sayda İsveçli yaşayır. Onların böyük hissəsi 1820-1930-cu illər arası Amerikaya köç edənlərdəndir. Hal-hazırda Amerika Birləşmiş Ştatlarında 4,4 milyon, Kanadada isə 330 min İsveçli yaşayır. İsveç həm də minlərlə Azərbaycanlının necə deyərlər ikinci yurdu, ikinci vətənidir. İsveçin paytaxtı və ülkənin həm də ən böyük şəhəri olan Stokholma səfər edib orada yaşayan bir neçə Azərbaycanlı ilə görüşdü. Stokholmdakı SAF İsveç Azərbaycan Təşkilatının nəzdindəki həftə sonu dərnəyi Azərbaycanlıları birləşdirən yerlərdən biridir. Dərnəyin artıq məktəbə çevrilməsi prosesi gedir. Biz getdikcə yəni, o qədər də gözləmirdik ki, çox uşaq yığılacaq, yəni, hələ effekti nə olacaq bilmirdik. Və artıq gördük ki, bizim həm dərslərimiz çoxaldı, həm şagirdlərimiz, həm özləri müəllimlər bizə müraciət elədilər. Elə düşündük ki, biz nə qədər çox Qarabağın adını çəksək, İsveçdə xaricilərin yanında daha da başımızın ucalığıdır. Məktəb o qədər də böyük olmayan məkanda yerləşsə də, bura gəlib gedənlərin sayı yavaş-yavaş artır. Hətta Azərbaycanlardan da başqa, Özbeylər də var, türklər var, uyğurlar var, yəni başqa bir millətlər də artıq gəlib bizim rəqslərdə yəni, çıxış eləməyi öyrənmək istəyirlər. SAF təşkilatının nəzdindəki Bakulənd kurslarının rəhbəri Tünzalə Uruzadə kurslar barədə daha geniş məlumat verir. Tünzalə xanım, kurs həftədə neçə dəfə fəaliyyət göstərir? Həftədə 3 dəfə. İkinci, beşinci və altıncı günlər fəaliyyət göstərir. Nə qədər uşaq gəlir? Təxminən 30-35 uşaqlarımız var. Əslində az deyil. 30 Azərbaycanlı uşağı cəlb eləmək az deyil. Yaşları təxminən, biz indi onlarla da çəkiliş aparacağıq. Neçə yaşından, neçə yaşından? Yaşlar təxminən 3 yaşından, 4 yaşından, 15-16 yaşından kimi. Məcbur eləyirsiniz, yoxsa özlərinin də maraqları biz var? Biz əvvəl onlara biraz məcbur edirik, ondan sonra özləri davam etmək istəyirlər. Yəni, ola bilər ki, onlar İsveç dilinə maraq göstərsin, mədəniyyətinə maraq göstərsin, amma siz paralel olaraq, onlar axı burada doğulmuş uşaqlardır, onlar buranın vətəndaşlarıdır və müəyyən mənada İsveçlidirlər. Onları Azərbaycana necə yönəldirsiniz? Bəlkə heç çoxu görməyib Azərbaycanı. Bilirsiniz, biz Azərbaycanlı ailəsiyik. Biz bir ailə, valideyn olaraq işimiz budur ki, uşaqların mentalitetimizə uyğun böyüdək və o tərəfdən yönləndirək. Biz onlara çalışırıq ki, bu rəqsimizi, milli rəqsimizi, milli yeməklərimizi, hər şeyi onlara biz təklif edirik. Sonrası özləri onlar sevirlər. Dünyanın hansı tərəfindən yaşayın, Azərbaycanlıyıq biz. Yəni, Azərbaycana bağlıyıq. Azərbaycan dilini öz övladlarımıza öyrətməliyik. Azərbaycan mentalitetini onlara təbrik eləməliyik. Yad gəlmir onlar Azərbaycan? Yox. 2, 3, 4. 18 yaşına kimi gəlib gedə bilərlər. Bilirsiniz, bizim kurslara böyüklər də gəlir, valideynlər də gəlir. İngilisli kursumuz var, Azərbaycan dili, İsveç dili kurslarımız var. Çünki bura yeni gələn Azərbaycanlı valideynlər bilmirlər İsveçcəni. Biz
yardım edirik onları İsveçini öyrənmək. Həm söhbətim İsveçdə doğulan uşaqların vətən haqqında, Azərbaycan haqqında dolğun təsəvvürlərinin olması və yadlaşma prosesinin getməməsi üçün atdıqları adımlardan danışdı. İldə iki dəfə Azərbaycana gedirik uşaqları, ildə iki dəfə Azərbaycana aparırıq ki, Azərbaycanı tanısınlar. Çox sevirlər, o iki dəfəni səbirsizliklə gözləyirlər. Günləri sayırlar ki, nə vaxt gedəcəklər Azərbaycana. Buradakı rəqs qrupunun müxtəlif festivallarda iştirakı barədə də məlumat aldıq. Bir il ərzində həddən artıq çox festivallara getdi. Hər festivalda rəqsdən öncə, Qarabağ rəqs qrupunun rəqsindən öncə bir qısa Qarabağ haqqında məlumat verilir. İsveçcə və ingiliscə. Ondan sonra uşaqlar rəqs edir və həmin o məlumat verilməsi uşaqlar rəqs edəmirlər. Uşaqlara milli geyimlərin tikilməsi üçün də məhz burada yer ayrılıb. Onların geyimləri Azərbaycanlı dərzi Mirvari Əliyevanın zəhməti, həm də məharəti ilə başa gəlir. Son illər xaricdə yaşayan azərbaycanlıların istər məktəbləri olsun, istər klub və dərnəklər, istərsə də məişət obyekti və ya futbol komandası, onlara verdikləri adlar içərisində ən çox rast gəlinən Qarabağ adıdır. Gəlirlər, məsəl üçün, yaxınlaşırlar, soruşurlar, hansı ölkədənik, şəkil çəkdirirlər, biz məlumat veririk mütləq Qarabağdan ki, Qarabağ bizim işğal olunmuş torpaqlarımızdır, minlərcə uşaqlar qalıblar, yəni evsiz, eşiksiz qovulublar öz doğma torpaqlarından və onlara dəstək olaraq bizim İsveçdə yaşayan uşaqlar da öz rəqs qruplarını Qarabağ, sırf Qarabağ rəqs qrupu altında adlandırıblar. Biz ona görə də çox incə bir yolla gedirik ki, biz sırf çıxıb Qarabağ bizim torpaqdır, belə elə demirik. Biz öz qrupumuzun adını, yəni plan vaxtı yaranıb və Qarabağ işğal olunmuş torpaqdır və Qarabağdan biz uşaqlarla işləyirik. Millərlə uşaqlar öz doğma torpaqlarından qovulub. Və o Qarabağa ədalət istəyirik və onlara dəstək olaraq biz öz rəqs qrupumuzu Qarabağ adlandırmışıq. Təbliğat başqa cürəcə ola bilər ki, əgər bu səslənirsə, deyilirsə və məsəl üçün, bir neçə festivallarda, böyük bir səhnələrdə İsveçin, yəni Stokholm şəhərinin ən böyük bir səhnələrdə bizim uşaqlar çıxış edir və çıxış eləməkdən qabaq da Qarabağdan məlumat verilir. Və orada səhnə, yəni publikada da, yəni hansı millətlər istəyirsiniz var? Təbii ki, İsveçlilər də və təbii ki, orada ermənilər də var. Onlar elə onu eşidirlər, elə o Qarabağ, Azərbaycanın torpağı. Və onun yanında oturan İsveçli bunu eşidirsə, bu təbliğat deyilsə nədir o zaman? Konkret mövzunun üzərindən keçərək, bir az da İsveçdəki diaspor təşkilatlarının ümumi fəaliyyətinə nəzər salaq. Onların ciddi əlaqələr quraraq işləməsi, şəbəkələşməsi və vahid platformada birləşməsi mümkündürmü? Siz müqayisə aparmışsınız Azərbaycan təşkilatlarının buradakı fəaliyyəti ilə Hollywood ulduzlarının həyatı. Bəli. Bir-birinə necə bənziyir, bəli. Paralellər aparmışsınız. Bu barədə bəli. Danışın bizə. Ona görə ki, təşkilatların iş birliyi yaranmır. Təəssüf ki, iş birliyi yaranmır. Bilirsiniz necədir? Əsas diaspora işində birinci təminatsızlıq lazımdır. Heç nə güdmədən. Nə orden, nə müdal, nə para. Bunlar güdülməməlidir. İkinci, fədakar olmalısan. Bu çox çətindir fədakarlıq. Tutaq ki, mən günün 8 saatı İsveçin hansısa bir müəssisəsində işləyirəm. Maaşa görə, öz dolanışığıma görə. Və onun kənarında başlayıram işdən sonra yenə tutaq ki, öz məişətim və Azərbaycan məsələsinə. Buna başlayıram. Bilirsiniz, bir insan üçün bu çox çətindir, çox yüklənirik. Məsələn, İsveçlilərlə müqayisədə biz onların həyat tərzini yaşaya bilmirik. Çünki bizim öz yükümüz var. Bizim ilk əvvəl Qarabağ problemimiz var. Biz bunu çatdırmalıyıq. Bu qanay ey bizim qanay.
çəkmədim ey özüm qalayam, dikmişəm ey izim qalay, dikmişəm ey izim qalay. Həmsöhbətimlə iki mühüm məqama da diqqət etməyə çalışdıq. Birincisi, azərbaycanlıların İsveç cəmiyyətinə inteqrasiyası, ikincisi isə erməni diasporunun fəaliyyətidir. Diaspora məsələsində iki əsas şərt var. Assimilyasiya və inteqrasiya. 40 yaşından sonra gələn insanlar burada inteqrasiya oluna bilmirlər. Lakin mən özüm yaradıcılıqla məşğul oluram, yazıram. Ondan sonra səhər-səhər işə gedəndə İsveçliklə salam deyirəm, mərhaba deyirəm. Birdən-birə özüm də diksinirəm, sonra başlayıram çevirməyə. Evə də gələndə, bir də görürsünüz ki, başlayıram İsveç dilində, hə, ondan sonra eləyirəm. Elə bir ki, köklənirsən, hansı millətin içərisində olursan, köklər, dil ruhani hadisədir, dil ictima hadisə deyil. Çətin olur bu inteqrasiya olunmaq. Yeni gələn nəsildə burada bağçaya gedir, məktəbə gedir və Azərbaycanla fərqli olaraq uşaqlar burada saat 7-dən tutaq ki, 4-ə qədər, 5-ə qədər məktəbdə qala bilərlər, uzadılmış qrup filan və bunun özü də uşaqlara necə deyim, inteqrasiya olunmağa çox yardım edir. Mən iş yerimdə ermənilər çoxdur. Məsələn, sizə deyim, Ermənistandan olan ermənilər bizi görəndə susurlar. Məsələn, bizdə musiqi müəllimi tutaq ki, deyir, Ermənistan ermənisidir, qəti. Bu kəlməni dilinə gətmir. Amma Livan, Suriya erməniləri hər məqamda istəyirlər mən sansınlar. İsveçdə 8 dənə aparıcı partiya var. Onlar öz millətlərinin nümayəndəsini 10-10 o partiyalara bölürlər. Adi sıravi üzv kimi yerləşdirirlər. Və sonra çalışırlar ki, onu yuxarı çıxarsınlar. Tutaq ki, bələdiyyədə deputat kimi qoysunlar, üzv olsun. Adi bir şey deyim sizə. 4-5 il bundan qabaq, mənim yaşadığım Botşurka bələdiyyəsində dırnaq arası 1915-ci il erməni soyqırımına görə heykəl qoyulurdu. Biz çıxdıq azərbaycanlılar, türklər bayraqlarımızla gecə neçəyə qədər səsimizi çıxartdıq, qışqırdıq, Xocalı deyib qışqırdıq, Qarabağ deyib bağırdıq. Bəli, qarşısını aldıq və sonra o qərarı dəyişdilər. Dedilər, kim istəsə torpaq sahəsi ala bilər İsveçdə, orada o heykəli qoya bilər. Yəni, bu dərəcəyə qədər sala bilir. Amma niyə görə biz o ən balaca qərarı, yəni torpaq alıb o heykəli qoya bilər, abidə qoya bilər qədər saldıra bildik. Yəni, faktorla qoyduq. Amma niyə o balaca nöqtəni də ləv eləyə bilmədik? Biz gəlirik ən çox mədəni işlərlə məşğul olur. Öz kültürümüzü yaşatmaq və gələcək nəslə ötürmək. Bunu biz xətt kimi götürmüşük və siyasi tərəfi də fikirləşməliyik. Burada deməli İsveçdə 349 deputatdan İsveçli özdə cəmi birinin arvadı ermənidir. Bizə deyirlər ki, biz səhər-səhər artı Milli Məclisə gələndə masamızın üstündə erməni məsələsi olur. Paylanır. Mənfi cəhətimizi görməliyik. Hardan axsıyırıqsa, ora çiyin verməliyik, güc verməliyik. Üzümüzü Stokholmun başqa bir səmtinə çevirib bizim Tumurcuq teatrının sehrinə düşmək istəyirik. Balacalarımızın balaca olmayan dünyasında nələr var? Onlar tumurcuqlardır.
yaxşı baxacaqsan, bəsləyəcəksənsə, bəhrəsi də yaxşı olacaq. Və bir də ki, barı üçün tələsməyəcəksən, hər şeyin vaxtı var deyəcəksən. Burada 50 illik Türk teatrı var. Artıq 3-cü nəsil həmin orada aktyor kimi oynayır. Təsəvvür edin ki, 3-cü nəsil artıq 50 il və bu insanlar dilini qoruyub saxlamaq üçün. Çoxsu aktyor olmaq üçün gəlmir. Orada həm də dilini qoruyub saxlamaq üçün, mədəniyyəti qoruyub saxlamaq üçün, özünü qoruyub saxlamaq üçün. Siz fikir verirsiniz ki, Türk diasporası illərdə dünyanın hər yerində var, güclüdür. Hətta 3-cü nəsil olmağına baxmayaraq, onlar heç bir zaman özlərini itirmirlər. Asimilə olmurlar. Mən oğlum Türk teatrında oynayırdı aktyor kimi. O, Nazim Hikmətin həyatını oynayırdı və türklər çox gözəl qarşıladılar, alqışladılar və təbrik etdilər. Və mənə sual verdilər ki, nədən kəndi teatronuzu yaratmırsınız? Mən utandım şəxsən. Həqiqətən, niyə bizim teatrımız yoxdur? Uşaq teatrı yaratmaq ideyasını bu sual bir az da dərinləşdirir və işə sanki təkan verir. Bundan sonra İsveç azərbaycanlılarından olan Sevinç Nəzərli tumurcuqları bir araya topluyor. Artıq biz 20 ilə yaxındır ki, Avropada yaşayırıq. İkinci nəsil dünyaya gəlir. Bu uşaqların, burada doğulan, böyüyən uşaqların çoxsu İsveç dilində təhsil alırlar. Bunların tam asimilə olub itməməsi üçün, öz mədəniyyətini, özünü qoruyub saxlaması üçün, bütöv olması üçün, mən fikirləşdim ki, ən gözəl yolu elə mədəniyyətdən başlamaq lazımdır. Bir də ki, Azərbaycan teatr tarixinin 500 il yaşı var, ömrü var. Da Şəbih teatrından başlayaraq meydan tamaşalarına qədər və professional teatra qədər. Teatrın adını da tumurcuq qoymağımın səbəbi düşündüm ki, burada onlar yeni tumurcuqdurlar. Və ümid eləyirəm, inanıram, çox inanıram ki, həmin o tumurcuqlar bir gün öz bəhrəsini verəcəklər. Bu kimi gətirmişsən? Həyat yoldaşım, deyəsin. Ana, gəl. Teatr Azərbaycan mədəniyyətini təkcə İsveç cəmiyyətinə tanıtmır. Uşaqlar özləri də bu yolla milli mədəniyyətimizi, tariximizi öyrənirlər. Mən uşaqlara dedim ki, siz aktyor olmaq məcburiyyətində deyilsiniz. Önəmli olan odur ki, bax, elə bu birinci premyeramızda Üzeyir Hacıbəylinin Arşın Malalan musiqisi ilə başladıq. Bəlkə də o qədər uşaqlar Üzeyir Hacıbəylini tanımırdılar. Təbii ki, sual yaranır. Tumurcuq Uşaq Teatrının məşqləri harada və necə keçir? Rekis Teatr deyə bir teatr var burada. Bütün etnik ölkələr, qruplar, millətlər həmin teatrın üzvüdür. Həmçinin Türk teatrı. 6 ay düzü sürdü, zaman aldı bizim ora üzv olmamız. Amma üzv olduq, bizi təbrik etdilər. Və bizə şəhərin mərkəzində məşqlər üçün teatr verkit deyə bir teatr salonu ayırıblar və biz orada məşq edirik təmənnasız. Burada çox ciddi bir məqamı da yada salmağa ehtiyac var. Əslində, Tumurcuq teatrının timsalında Türk və Azərbaycan diasporlarının bərabər işləməsinin balaca da olsa nümunələrindən birini görürük. Kardeş teatr deyə bizə ad da verdilər ki, biz kardeş teatr olaraq bərabər işləyəcəyik. Teatrın afişaları onu görənlərə Azərbaycandan danışır, bizdən danışır, bizi tanıdır. İsveçə səfərimiz məhz orada yaşayan azərbaycanlılarla görüşmək məqsədi daşıyırdı. Rejissor Rəhim Sadıqbəyli ilə də görüşdük. Rəhim müəllim, nəyin montajı ilə məşğulsuz? Biz bu Stokholm Azərbaycan Mədəniyyət Mərkəzinin televiziyası var. Bizim burada televiziyamız var, Bəstə xanım. Demək, bu televiziya həftədə bir dəfə Qürbətdəki Qəriblər adlı bir, yəni bir saatlik proqramdır onun efirə. Yəni, internet televiziyasından söhbət gedir. İnternet televiziyasından söhbət gedir, bəli. İnternet televiziyasından söhbət gedir. Bir saatlik proqramdır.
Və biz bunu Azərbaycan dilində, diaspora haqqında məlumat veririk. Və ən əsas məsələlərdən biri də biz istəyirik ki, artıq proqramlarımızı İsveç dilində edək. Xarakteri və mahiyyəti nədir proqramın? Proqramın xarakteri, mahiyyəti bu gün diasporada görülən işlər əsasən. Onun nə cür bura gəlməsi məni maraqlandırmır. Məni maraqlandırır ki, bu günləri bu burada Azərbaycan ictimaiyyətinə, Azərbaycan üçün bunlar nə iş görürlər? Avropaya müxtəlif məqsədlərlə və müxtəlif səbəblərdən gələn azərbaycanlılar var. Seçimi necə eləyirsiniz? Seçim bizim kimlə için... danışaq, kimin haqqında danışaq? Sualın cavabı nədir sizdə? Bizdə belədir. Siyasi, dini, əqidəsi, yəni əqidəsindən asılı olmayaraq, siyasi görüşündən asılı olmayaraq, bütün azərbaycanlılar üçün bizim... Hamıya açıqdır qapı. İxtisasının istiqamətini biraz dəyişib deməyək, fəaliyyətinə yeni çalarlar qatıb deyək. Azərbaycandakı işinizlə buradakı işinizin arasında hansı keyfiyyət fərqi var? Keyfiyyət fərqi belədir ki, mən Azərbaycanda daha çox rejissor fəaliyyəti ilə məşğul idim. Reklamlar çəkirdim, kliplər çəkirdim, ondan sonra da ilk dəfə Azərbaycanda serial çəkdim və sənədli filmlər çəkirdim. Sənədli filmlərdə beynəlxalq mükafatlar almışam, yəni beynəlxalq festivallara da getmişəm. Amma burada daha çox mən jurnalist fəaliyyəti ilə məşğulam, yəni xəbər jurnalisti fəaliyyəti ilə məşğulam. İsveç cəmiyyətinə inteqrasiya olmaq, üstəgəl azərbaycanlıları bu cəmiyyətə tanıtmaq üçün onların bir parçasına çevrilmək şərtdir. Həm də rejissorluq və jurnalistikadan söhbət gedirsə, proqramları da məhz o dildə təqdim etməkdən başqa yol yoxdur. Bəs bu istiqamətdə işləmək imkanı və fürsəti varmı? Ən əsas məsələ, mən sizə deyim ki, bizim jurnalistləri jurnalist olaraq qarşımıza bir məqsəd də qoyulub. Yəni, bu mən... Diaspora başqa, yəni diaspora fəaliyyəti ilə başqa jurnalist olaraq mən sizə deyim ki, burada biz fəaliyyət göstərən jurnalistlərimiz biz Azərbaycanımızı İsveç dilində, İngilis dilində, Alman dilində, başqa dillərdə tanıtmalıyıq. Buna çox böyük ehtiyac var. Və ikinci məsələ də İsveç dilində İsveç kanallarına çıxmaq. Burada məsələn Öpnə kanalım var. Öpnə kanalında biz pulla o deməli orada biz fəaliyyət göstərə bilərik. Və sonda İsveç müğənnisi Keit Andersonun ifasında Azərbaycan mahnısı. Azərbaycanlıların dostu olan müğənni bizim gəlişimizi biləndə görüşümüzə gəldi və böyük həvəslə bizə bizdən danışdı. Knowing it can't be won, send from a light above, child of our golden sun, Sari Gili. Azərbaycanlılarla tanışlıq məni həm də yeni mədəniyyətlə tanış elədi. Azərbaycanlıların birliyi, bir-birinə olan isti münasibəti mənə çox xoş gəlir. Avroviziya mahnı müsabiqəsində Azərbaycanın yüksək bal toplamasına sevindim. Müsabiqə vaxtı ölkənizi daha yaxşı tanıdım. Daha sonra azərbaycanlılar məndən xahiş etdi ki, Sarı Gəlin mahnısını dinləyim. Dinlədim və ruhumu oxşadı. Məni ağlatdı. Mahnıya həm ingilis, həm də Azərbaycan dilində qulaq astım. Əslində, SAF təşkilatı ilə tanışdıqdan sonra Azərbaycan haqqında öyrəndim. Şəhərdə var qovun.